YouTube kanalımıza abone olun. Oktyabrın 13 saat 14 radələrində Kəlbəcər rayonu ərazisində mülki infrastrukturun tikintisi məqsədilə Tərtər rayonunun Suqovuşan qəsəbəsindən Kəlbəcər rayonu istiqamətində hərəkət edən və qeyri-hərbi yükləri daşıyan avtomobil karvanı Qozlu Körpü yaşayış məntəqəsi yaxınlığında qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə məruz qalıb. Bu barədə reporta Azərbaycan Müdafiə Nazirliyinə məlumat verilib. Atəş nəticəsində kolonun önü hərəkət edən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi polisinin hərbi avtomobil müfəttişliyinin Niva markalı avtomobilinin ön arxa hissəsi, təkəri və hərəkət mexanizmləri zədələnib. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur. Azad olunmuş ərazilərdə mülki infrastrukturun bərpa edilməsi üçün Rusiya sülh məramlılarının müşahidə ilə hərəkət edən mülki təyinatlı avtomobil karvanının qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutulması yol verilməzdir. Bu insidentin araşdırılması üçün Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunun müəyyən hissəsində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə müraciət edilib. Nazirlikdən bildirilib.